Həmin zavur programı uzun müddətdir xəstə olan meyxanası Ağa Kərimin evində qonaq olub. Axşam az xəbər verir ki, sənətçinin ailə üzvləri onun görüntülərinin yayılmasını icazə verməyiblər. Onlar hətta Ağa Kərimin başqa evdə saxlanıldığını deyərək çəkiliş komandasını içəri buraxmayıblar. Meyxanacının oğlu Kamil isə açıqlama verərək atasının yataq xəstəsi olduğunu söyləyib. Həkimlər deyir ki, sağalmasına ümid var, 4 ildir xəstədir, il yarımdır yataqdadır, insanları tanıyır, huşu yerindədir, ayaqlarında problem var, tutulub, gəzə bilmir. Kamil atasının son halının fotosunu telefondan göstərib.